Məlum olub ki, yaşlanma əlamətlərinə qarşı aktiv mübarizə aparanlar, pəhriz və rejimi tətbiq edənlər, üzündə mimik qırışlar yaranmaması üçün gülməməyə çalışanlar birinci qocalır. Qocalıq qorxusu onunla ciddi və fəal şəkildə mübarizə aparan adamları daha tez qocaldır. Lakin bu demək deyil ki, nəmləndirici kremləri atmaq və gözəllik prosedurlarını dayandırmaq lazımdır. Xüsusilə idman məşqlərinə stop demək qətiyyən doğru deyil. Bütün bunları yerinə yetirmək lazımdır, lakin sevgi ilə. Psixoloqlar və kosmetoloqlar iddia edir ki, gözəlliklə mübarizə aparmaq yox, qocalıq haqqında çox düşünmək vaxtından əvvəl qocalığa gətirib çıxarır. İlk baxışdan sağlamlığına və gözəlliyinə diqqət edən adamlar əslində xəstələnmək və qocalmaqdan qorxur. Və qocalıqla bağlı qara düşüncələr qocalma prosesini hərəkətə keçirir. Bütün düşüncələri qocalıq zəbt edibsə, bədən ağlın komandalarına boyun əyir. Alimlər bu qənaətə gəlib ki, qocalıq yaşı hər bir insanın şüurlu seçimidir. Məsələn, ananız 45 yaşında qocalıbsa, bu onun şəxsi istəyi və seçimi ilə bağlıdır. O, əvvəlcədən özünü inandırıb ki, 45 yaşdan sonra qoca sayılırsan. Bu fikri ona böyüdüyü mühit təlqin edib. Əgər kimisə inandırıblar ki, qocalıq 30 yaşdan sonra gəlir, o 30 yaşından sonra yaşlı görünməyə başlayacaq. Özünə qulluq əlbəttə ki, vacibdir. Amma gözəllik prosedurlarını vaxtından əvvəl qocalmaq və ya 25 yaşında ölmək qorxusu ilə deyil, sevgi ilə edin. Əgər biz özümüzü sevir və aynada özümüzə sevgi ilə baxırıqsa, orqanizmdə gəncləşmək prosesi artır. Lazım olan hormonlar ayrılır. Özünə hörmət və sevgi hissinin orqanizmdə yaratdığı müsbət təsiri heç bir kosmetik vasitə və bahalı prosedur əvəz edə bilməz.